Azərbaycan ərazilərinin işğaldan azad edilməsi, beynəlxalq ticarətin və tranzitin, region ölkələrinin inkişafı, nəqliyyat dəhlizlərinin şaxələndirilməsi, gömrük sahəsində hüquq pozmaları, xüsusən də narkotik vasitələrin qanunsuz dövriyyəsinin qarşısının alınması ilə mübarizədə mühüm imkanlar yaradır. Bu fikirləri Dövlət Gömrük Komitəsinin sədri Şahin Bağırov Global Konteynerlərə Nəzarət Proqramının gömrük orqanlarının və liman nəzarət məntəqələrinin regionlar arası şəbəkələrinin 8-ci iclasında səsləndirib. Şahin Bağarov proqram çərçivəsində regional əməkdaşlığın, məlumat və təcrübə mübadiləsinin gücləndirilməsi, kinoloji sahədə digər dövlətlərə göstərilən dəstək, narkotiklərin qanunsuz dövriyyəsinə qarşı mübarizə istiqamətində atılan addımlardan da danışıb.